Əlmən, buyurun. Yaxşı. Əziz günlərsiniz. Hamıza təşəkkür edirəm. Əziz çəkik gəldiniz. Mən bir 5-10 dəqiqə bundan əvvəl iqtidarın konsula yerlərinin birini tərk edəm. Yolu bağlayırsan, onu çək qazanamaz. Bilirsiniz ki, mən 2005-ci ildən həbsliyəm. Əvvəlcə dövlət çevirsin, cəhdə bəhanir edər. Onu Avropa İnsan Hakları Məhkəməsi ləğv etdi, Azərbaycanın icra eləmədi. Həbsimin başa çatmasına bir neçə həftə qalmış. Mənim cibimə narkotik qoyuldu, yaxdı, qoydurdular və yetdi təkər. Mən azadlığa çıxmamın əsas səbəbi demokratik qərbin və Amerikanın, Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin, Kongresinin, Avropa Birliyinin və Avropa Şurasının təşəbbüsüdür. Məni İlham Əliyev azad etmək fikri yoxdur. Mən belə qənaətə gəlmişdim ki, ömrümün sonuna qədər mən həbsdə qaldım. Ancaq İlham Əliyevi məcbur etdilər ki, məni azadlığa buraxsın. Ancaq görürsünüz, mən özüm azadlıqda hiss edə bilmirəm. Faktik olaraq məni kiçik bir həbsxanada, böyük həbsxanada köçürdüm. Çünki Azərbaycan özü ilə böyük bir həbsxanadır. İndi prezident aparatının mirzələri humanizmdən danışacaqlar. Böyük humanistlik göstərir, mən azadlıqda. Hansı humanistlikdən danışmaq olar ki, bu məmləkətdə polis serjantının gördüyü işi prezident görür. Vaxtı ilə kimisə şərriyib həbs eləmək istəyirlərsə, onun cibinə narkotik atarlar. İndi bunu ya eləyir, ya elətdirir prezident edir. Hansı humanizmdən danışmaq olar? Təbii ki, biz pres konferensiyada geniş görüşüb söhbət edəcəyik. Ətrafın suallarınıza cavab verəcəm. Burada mən hesab edirəm bu qədər yetər. Mən sadəcə bir şey demək istəyirəm. Demokratik qərb mənim minnətdarlıqla yad etdiyim və adını çəkdiyim böyük Amerika Birləşmiş Ştatları rəhbərliyi və kongresi Avropa mənim həbsxanadan çıxmaq üçün ayağımdakı qandallar açdı. Mən çox istəyərdim ki, Azərbaycan xalqı mənim qolumdakı qandallar açdı və onu bu avtoritar rejimin zülmündən xilas etmək üçün mübarizəmi axıra qədər çatdı. Siyasi fəaliyyətiniz davam etdirəcəyiniz. Mən siyasətdən aralanmamışam. Əlim, Azərbaycanda qalacaqsınız mı? Heç elə getmək üçün. Dedilər ki, ailəniz artıq Azərbaycanı tərk eləyib baskılara görə. Mənim ailəm də uşaqlarım da həmişə burada olub. Əlim, belə bir məlumat var ki, 14 illik həbs müddətində bir dəfə də ailə üzvlərinizlə, həyat yoldaşınızla görüşmüyüksünüz, danışmıyorsunuz. Bəli, bu həbsxananın qaydaları var da. Mən burada biraz oğurların qanunlarına hörmət edəməlisin. Burada elə şeyə yol verir. Mən nə nəvələrimlə, nə də ailə yoldaşlarımla görüşmürəm. Ancaq bir neçə nəvər kişi xeyra gəlib gedir. Əlim, keçmiş arkadaşınız və Maksim Müsayev bu günlərdə deyilir ki, Əli İnsanov azad olsun, müxalifətə qoşulmayacaq. Nə deyirlərsiniz? Bilirsiniz, mənim qoşulmam yaxşı sual verirsiniz. Çox maraqlı sual. Azərbaycan büyük uçurumun dibində. Onu bu çirimdən xilas edə biləcək istənilən qurduya mən dəstək verməyə hazırım. Ancaq hər şey Allahın əlində. Məlum deyil, mən mi qoşulacam, yoxsa onlar mənə qoşulacam. Əlim, Azərbaycan Xalq Hərəkatından xəbəriniz var mı? Mən izləmişəm imkanım daxilində, ancaq çox təhlükəlidir. Azəri Freedom-a müsahibə verə bilərsiniz mi, canlı yayıma çıxaraq? Mən heç kəsdən qaçmıram, istənilən vaxt mənə yaxınlaşır. Təşəkkür edirəm, təşəkkür edirəm. Çox sağ olun, Əlim Əlim. Hörmətli izləyicilər, hazırda tarixanlar yaşayırıq. Bilirsiniz, lider gözləməyə ehtiyac yoxdur, yəni hər kəs özü belə deyəkdə siyasiləşməlidir. Həll edə verməlidir, problemləri həll edəməlidir. Biz liderlər elə də güvənilir adamlar deyillər. Hamısının diktator olma potensialı var. Odur ki, yəni
liderlərə çox da bel bağlamaq olmaz. Məni də lider kimi görməsinlər. Yox, mən elə bir özümdən elə bir potensial görmürəm, nə də ki, elə bir iddiam yoxdur. Sadəcə hamının içində, hamının arasında, hamilə bir yerdə ümid edək, nəyəsə, nələrəsə tarix göstərir. O potensialı olan, olacaq adamların hamısının heykəlini aşıtmaq potensialı da sənə görürüm. Bir daha təbrik edirəm. Heykəli aşıtmaq. Simbolik olaraq dedim de, indi nə istəsən eləyə bilərsən. Payak Rəssan Kuczynski'ni bilirlər, Facebook'da məşhur, belə bir heykəli var onun. İnqilab adında əsəri var, rəsm əsəri. Birini aşırdır, o biri gəlir. Heykəlin İnqilab nədir heykəli aşırdılar, onun yerinə belə bir təzdən. Və o dörd heykəl turbanın altından çıxır, sanki bir svastika şəklində. Yəni, ümid eləyək ki, nəyəsə çalışırıqsa, bu həmin o nəticələrdən, nəhayətində həmin çax fırlanır, yəni həmin şey olmaz. İndiki vəziyyətsə, çox da, yəni, açığı çox da böyük mənada eyforiyaya qapılmaq lazım deyil. Amma hər halda gözləməliyik, fikirləşməliyik. An gələndəsə artıq gözləmək lazım deyil. Yəni, o anı düzgün tutmaq lazım. Tam olaraq necə müddət içəridə oldu? 2 il, 10 ay, bu 17-ci, 2 il, 10 ay, 1 həftə. İnşallah bu müddət ərzində təzə spreylər çıxıb da məncə, maraqlı olanlar. Yəs, bax, içərdən kifayət qədər məlumatlar gəlirdi ki, sizə orada münasibət digər siyasi və digər məhbuslardan fərqlidir. Və bu fərqlidir, yəni sizlə bərabər bəlkə başqa siyasi məhbuslar da içərdə idi. Nə dərəcə elə idi, yəni hansı nəzarətlər var idi? Mənlə digər məhbuslar arasında yaxşı. Yəni sizə nəzərən digər məhbuslarla sizin aranızda fərq. Yəni, ümumiyyətlə... Siyasi məhbuslar, yoxsa ümumiyyətlə... Siyasi məhbuslar və yaxud da adi məhbuslar arasında. Fərq deyəndə ki, bilirsiniz necədir. Məni hansısa məqam gözləyib orada hansısa dolayı ya bir başa yollarını təzdiq eləyə bilərdilər. Eləyirdilər, elədilər, eləyirdilər vaxtdaşı olaraq. Amma bilirsiniz necədir. Mən siyasi məhbusam, digərləri siyasi məhbus. Biz cinayət eləmək tutmuşum. Amma həbsxanada əziyyət görən insanlar cinayət eləyib, amma o elədiyi cinayətə uyğun münasibət görmür. Yəni ki, o cəzalandırılıb, bu adam həbsxanə artıq cəzalandırılıb, amma o cəzalandırılma qanuni yollar, yöntəmlərdən kənara çıxıb təzyiq görürlər, işgəncələr, döyülmələr, hətta ölüm həddinə çatdıracaq qədər döyülmələr, bütün bir şeylər baş verir. Mən fikirləşməyəm ki, hansısa siyasi məhbusla bağlı buna gedilə bilər, buna cəsarət eləməzlər. Dolayı yoluna təzyiqlər vaxtdaşı olaraq olur. Bu periodda da oldu, mənə qarşı, digər məhkum dostlara qarşı olur. Amma, belə deyək, qara dustaq deyirlər də indi. Kriminal aləmdə, yəni cinayət aləmdə, qara dustaq, yəni ki, məhkumlar da bizim kimi sadə, belə və yaxında biz də, orada yaxın biz də qara dustaqıq. Söhbət ona getirir. Bu insanlara çəkdiyi əziyyət əksəriyyətinin, hər hansı bir siyasi məhkumu çəkdiyi əziyyətdən daha artıqdır. Məni məsəl üçün bir dəfə döyərlər, işgəncə eləyərlər, mən haqqı eləyərəm, haqqı qaldıraram, insanların virtual və yaxud belə birbaşa dolayı olan dəstəyini görərəm. Mesela xüsusi bir şey deyəsən yoxdur, yəni xüsusi bir təəssürat, yəni azadlığa çıxmağınla bağlı. Qeyradə işin olmadı. Düz gözləmirdim. Amma yəni xəbəri eşidəndə də yəni belə adi qarşılığında. İlk xəbəri necə eşitdiniz? Təsiratlarınızı da eşitdiniz? Məhbuslar dedilər. Televiziyada bir də radiyada eşitmişdilər türmədə. Sizin adınızı deyildiyimi? Hə, televiziyada üç nəfərin adı çəkilmişdi. Mənim, Əli müəllimim, bir də Bayramım. Amma bizə məhbuslar gəldilər, dedilər. Tam olaraq neçə il? Tam olaraq neçə il orada qaldın içəridə? Ümumilikdə 5 il 10 ay. Necə keçir sənin üçün? Ümumilikdə götürəndən arama. Qeyr-ədə işinə yox idi. Əvvəlcədən təsəvvür edəyimdən yəni, daha çətin deyildi. Bundan sonra necə davam edəcəksən, nələr eləmək istəyirsən, yəni belə fikirləşməsənmi bu barədə? Yəni konkret belə deyim də, yəni mən gələcəkdə bunu eləyəcəm, bunu eləyəcəm və ya bunu eləməyəcəm deyib, yəni gələcəyə nəzərən hərəkət azadlığı məhdudlaşdırmaq istəmirəm, amma yəni, istəyən halda mübarizənin avanqardında olacaq. Bu ümumiləşdirmə lazım idi elə bizə.
Əflə bağlı sizə sual vermək istəyirəm. Özünüzmə müraciət etdiniz? Yox, ümumiyyətlə, nə mən, nə ailə üzvlərim. Hətta yəni, mənə təklif olmuşdu ki, ailə üzvlərim, vəkillərim müraciət eləsinlər. Mən onlara bildirmişdim ki, yəni, əgər mənimlə bağlı ailə üzvlərim və ya vəkillərim müraciət eləsin, yəni, mənim münasibətim çox sərt olacaq bunu. Bəs bir şey soruşum sizə, içərdə, yəni türmə, həbsxanada sizə münasibətiniz yəyirdi gəlməsiniz? Administrasiyanın səviyyət münasibəti çox normal idi, yəni hörmətlə davrandırdılar. Ümumilikdə götürəndə məhbuslarının da münasibəti normal idi. Sadəcə bəzən həm məhbusların, həm də administrasiyanın iradəsi xaricində, belə deyim, daha güclü, əlləri daha artıq yerlərə çatan bəzi nöqtələrin, bəzi qurumların deyək, onların belə deyim, başlatdığı proseslər var idi. Yəni, mən onu da istəyirdim ki, hə, çox ciddi təzik var. Amma sırf penitensiyar xidmətin, 13 sali cəhsəmə müəssisəsinin əməkdaşları, administrasiyası, yəni normal, hörmətlə davranırlar. Durdurmaq mümkün olmayacaq. Bu millət azadlığını alacaq, ölkəsində nizam yaradacaq, rifah dövləti quracaq, və gerçəkdən də regionda nümunəvi bir ölkəyə çevriləcək. O potensial var, mənim qətiyyən şübhəm yoxdur. Bu ağır sınavlardan da keçəcəyik. Əsas onu vurğulamaq istəyirdim ki, bugün bu qədər əzablı imtihanlardan alnı açıq, daha da möhkəmlənərək, daha da özünə əmin şəkildə azadlığa çıxan insanlarımız bu millətimizin qızıl fondudur və onlar bizim bütövlükdə millət olaraq önə getməyimiz üçün addım-addım önə getməyimizə, azadlığımıza yetişməyimiz üçün həddindən artıq böyük tövbə verəcəklər. Bunun qədrini bilmək lazımdır. Bu insanların verəcəyi tövbə çox böyük olacaq. Sındır olsun. Nə qədər ki Azərbaycanda avtoritarizm var, nə qədər ki Azərbaycanda söz, mətbuat azadlığı məhdudlaşdırılıb, fəaliyyət azadlığı məhdudlaşdırılıb, bu repressiya aparatının qurbanları olacaqdır. Yəni bu hakimiyyət ayaqda qalmaq üçün qorxu yaratmağa möhtacdır və artıq sübut olunur ki, bu qorxu yaratmaq siyasəti nəticə vermir, iflas olur. Oğlunuz 2012-ci ildə həbsdə idi də? Bəli, bəli, çox sevincliyəm. Həddindən artıq yerdən göyə qədər sevincimizin həddi hüdudu duymuşdum. Bizə ən gözəl bayram hədiyyəsi oldu, ən gözəl. Çox təşəkkür edirəm. Canan prezidentə, onun xanımına çox-çox təşəkkür edirəm. Ən gözəl hədiyyə oldu bizim üçün. Çox sağ olun siz. Təşəkkür edirəm, bayramımız mübarək. Baba, ne yapıyorsun? Hoş gəlmisən, təşəkkür edirəm. Evində sənə.
Və canlı yayımdasan hal-hazırda. Nə demək istəyirsiniz izləyicilərə? Ne hissediyorsun? Bak iki yıldan çok müddetlerine geldim. Ya o istiyorsun. Xəbərim var demə siz içərdə olan vaxtı aksiyalardan yaxud da ki sizin sosial mediada işləyən gənclərdən, yazılan mesajlardan, dəstəklərdən bilirdinizmi bunun haqqında ki? Yəni tamam da hamısında olmasa yəni eşitdiyimiz nə nəsə var idi. Həbsxana rəhbərliyi, penitensiar sistemi, xüsusi cəhdlə çalışırdılar ki, informasiya qıddıq çəkək. Düşünürəm ki, bəzən əldə edəcəyəm, amma bəzən informasiya qıddıq çəkək. Hansı xəbərlərə çatabilirsiniz? Bizim xəbər almağımız yalnız həftəliklərə başlayıb. Onu yalnız e-pastasıyım. Sizə kitablar göndəriləndə çatır demə, yəni senzura qoyulurdu onu, sol ədəbiyyat əsasən göndərilən, marxist kitablar. Marxist kitablar penitensiya sistemə göndərilir, sonra bloka çıxırdı kitablar. Ən çox nə üçün darıxmışdın? Xüsusi bir zürbülük fənəyəməsi var. Nə eləmək üçün? Üçün yerimdə yatmaq istəyirdim mən. Dağıtdım, yatağım deyil, nə yatağım, Pişiyin hekayəsini danışa bilərsən bizə? Pişiyin hekayəsini. Nə hiss keçirsən, otağım da sən indi. Ama bu dəyişir. Belə bu cismə. Pişiyin hekayəsindəyirsən, pişiyin çoğuldu. Çoğuldu, uzun saxlayır. Dəyişilib mi evin? Dəyişilib. Dostları tanıya bildin? Yox, dəyişilib böyle dostlarım dəyişilib. Demək olar, hər şey dəyişilib. Bəs sən dəyişmisən mi? Dəyişmişəm. Amma düşüncələrimiz yeni düşüncələrdir. Sadəcə olaraq tamamilə o istiqamətdir. 10 may aksiyasında nə planlaşdırdınız? Aksiyamızın məqsədi nə idi? Heç vaxt mətbuata çıxmayıb. Bu haqda necə planlaşdırmışdınız? Düşünürəm ki, ondan bağlı açıqlamanı qiyasdan bir yerdə verməliyik. Mən onsuz bu da qəhrəmanlıq, nadırlar, tanrı falan düzgün bir şey olmaz. Ümumiyyətlə, həmin tarixdən sonra artıq Gül Bayramı bəlkə keçirilmək üçün gəlmişim. İstədiyiniz bu idi mi? Bəlincə. Sərbəst ol, yəni sərbəst ol. Ne işler keçirirsiniz? Ne işler keçirirsiniz? Hamı sevilir, hamı bir-bir, xala, bir-bir, qoxmur.
hamı sevinir. Bundan güzel gün olabilir. Bundan güzel bayram olabilir. Şükür Allah'ımıza. Bayram kapıdan içeri girdi. Bayram bayrama karıştı. Bundan artık ne olabilir? Yok. Ne pişirmişsiniz oğlunuz için? Oğlumuz için her şey aniden oldu diyene hiçbir hazırlığımız yoktu. Hiçbir hazırlık. İnşallah, inşallah hazırlığımızı bundan sonra eleyeceğiz. Sevecan abim de başa sarıcım deneye gelesin. Ne şok oldu? Neye göre şok oldu sizce? Ne yalanım bir şey ya. Ne kadar gözlüyordun ya? 10 yıl. Hepsi verin. Ya 10 yılın aklımda ben yeni zaman her şeyi özlüyorum. Yani maksimumunu fikirleştirdim. Sıkıştım. Ama da fokuslanmıştım ki yani. Baş verirsen ben son kıyırada bir şey olmaz. Nece olur ben sizin cevabı? Yani hiçbir başlayan hadiseler bir damla evini hapsatmayı atmak mecbur ettim. Nece davranmadılar? Ne yaşadın ümmiyetle bu içine yaşadın? Çok şey yaşadım. Çok şey yaşadım. Yani... Ama o yaşadıklarım... Konkret ne fikirlerimi düz olduğunu gösterdim. Yani bu dakika esas fikrim. Yani bu bazen de yani özüm meydanda görmek istiyorum. Küsede görmek istiyorum. Bütün düşünceler bunlar bari ki. Ancaq onu deməkdir ki, az bunu xalq göz düşmənin hamısını. Ümumiyyətlə, xalq göz düşmənin hamısını. Xalq düşmənini dövlətli sərhədlər xaricində axtarmasın. Hansısa xalq adında axtarmasın. Çox sağ olun. Şübhəsiz ki, mənim də müəyyən bir... Savalarım olacaqdır. Həmin dostların, mən burada adlarını sıtlamakta çətinlik çəkirəm. Həmin dostların azadlığa qoğuşması üçün qoğuşuna sonra hüquqsi olaraq əlindən gələn edəcəyim ki, onlar öz ailələrinə cəmiyyətə qoğuşurlar. Təşəkkür edirəm. Sizə ilk dəfə xəbəri kim verdi azadlığa çıxmağınızla bağlı? Əflə bağlı. Vəkilim Bəhruz Bayram. Təşəkkür edirəm. Əhv ərzəsi ilə müraciət etməliyəm ki, yanıqını gözləyəm. Nədənsə qərar verildi, bugün isə burdayıq, hazır. Bundan sonra fəaliyyətinizi hər hansı bir siyasi partiyada davam etdirmək fikriniz varmı? Hesab edirəm ki, Azərbaycanda mövcud olan problemləri ifadə etmək üçün məsuliyyətli vətəndaş olmaq kifayət edir. Vacib deyildir ki, hər hansı bir siyasi təşkilatda təmsil olunmaq. Müəyyən bir təşkilatı hüquqlu forma düşünüb seçəcəyik və bu, xüsusilə Azərbaycan xalqına, cəmiyyətə öz fayda və xeyri ilə fərqlənəcəkdir. Çox sağ olun, təşəkkür edirəm. Girov kimi saxlanılan dostlarımız qalır. Mənim bundan sonraki fəaliyyətim o dostların da azadlığa qoğuşması üçün əlimdən gələn, gəlməyən işləri görmədən ibarət olacaq. Mənə dəstək verən bütün dostlara, Azərbaycan xalqına, vəkillərimə, media mənsublarına təşəkkür edirəm. Düşünürəm ki, bayramda çıxarılmış 3 il öncə bayramda çıxarılmış qondarma iddiam hökmü bugün belə deyək, öz yerini haqlı qərara verdi və hesab edirəm ki, bu işdə mənə dəstək verən Hüquqlar Müdafiə Komitəsi başda Elməz bəy olmaq şərti ilə onlara təşəkkürümü bildirirəm. Vəkillərimə, Bəhruz bəyə, Fariz bəyə, Yalçın bəyə təşəkkürümü bildirirəm. Tövbükdə mənə kimlər ki dəstək verib, kimlər ki ürəyində dəstək verib, lakin çəkiniblər onları dilimdə ifadə etməyə, onlara təşəkkürümü bildirirəm. Və sonda təbii ki, mənə dəstək verməyən insanlara da öz təşəkkürümü bildirirəm. Qısa zaman sonra səhətimdə bəzi problemlər var, onlar aradan qaldırsın.
yenə də əvvəlki fəaliyyətim davam edəcəkdir. Düşünürəm ki, bu həbs həyatı mənim əqidəmdə, prinsiplərimdə heç bir dəyişikliyə səbəb olmadı. Bu fikrin altını qızaraq söyləyirəm. Həbsə qədər hansı prinsip və ənənə daşıyıcısı idimsə, bundan sonra da həmin prinsiplərə sadiqəm. Güman edirəm ki, Azərbaycanda demokratiya tam bərpa olunana qədər mən Rüfət Səfərov olaraq öz mübarizəmin arxasındayım. Təşəkkür edirəm sizə. Bu qədər. Bütün analara arz edirəm. Heç bir ana mənim yaşadığımı yaşamasın. Və mən oğlumla fəxr edirəm. Mənim inanım var idi, ümidim var idi. Çünki Allaha inanıram, böyük Allahıma ki, mənim oğlum ədalət naminə məhbus həyatı keçirmişdi və ədalət də bərqərar oldu, qalib gəldi. Mən bir söz deyim sizə. Rüfət öz məfkurəsində, öz təfəkküründə həmişə müstəqil olur və biz ona baskı etməmişik. Sadəcə anası, atası olaraq bəzi məsələləri, məsləhətləri verirdi. O yenə öz əqidəsində gedirdi. Lakin sonuncu dəfə bizi eşitdi. 184 vərəqdən ibarət gözəl bir əsəri var, birinci hissənin. Həqiqətən orada ciddi obrazlar yaradılıb. Bunu biz istəmirdik ki, nəşr olunsun. Rüfət də təkid edirdi. Sonda ümumi vəziyyəti nəzərə alıb, Rüfətə qarşı olan baskıları, işgəncələri nəzərə alıb və bunun təkrar olunmaması üçün anası bir yol seçdi və dedi, oğul, səni südümə ant verirəm, hələlik onun çapını dayandır və dedi, ana, o südün qarşısında mən təslim oldum. Çap eləmək niyyətiniz var mı yenə də? Heyşəm, deyirdim sənə oğlum. Sağ ol. Bir dən bura baxarınız. Bugün mənim sevinç günümdür. 2-6 ay mənim oğlumu haqsız şəkildə həbsxanəyə göndərdilər. Bütün qanun pozuntuları ilə, prokurorluğun istintaqından tutmuş məhkəmə prosesinə qədər ədalətsizlik baş alıb getdi və sonda üzünə öyrədilmiş şahidləri qoyub 9 il həbs cəzası verdilər. Rüfət dözdü, Rüfət bu haqsızlığa qarşı mübarizə aparmaq üçün özünü səfərbər etdi. Biz çox narahat idik, mən də atası da, ailəsi də. Amma buna baxmayaraq, yenə Rüfət üçün biz darıxırdıq. Oğlumu evdə qarşılamaqdan çox məmnun oldum mən, çox sevindim. Allah bütün məhbusların, günahsız məhbusların qapısını açsın. Şərlənib həbsxanaya göndərilən bütün insanlarımızı öz ailəsinə qovuşdursun. Bu qədər deyə bilərəm. Jurnalistlərə də xüsusi mən hörmət və etiramı bildirirəm ki, bu çətin günlərdə ictimaiyyət nümayəndələri ilə birlikdə, xalqla birlikdə bizim səsimizi cəmiyyətə çatdırmaqda əməklərini əsirgəmədilər. Çox sağ olun, çox var olun, bu qədər mən söz deyə bilərəm. Mənim üçün bu gün təbii ki, xoş gündə azadlığa qovuşdum, amma eyni zamanda əhvalım bizdə xoş deyil, çünki həbsdə haqsız surətdə girov kimi saxlanılan dostlarımız qalır. Mənim bundan sonraki fəaliyyətim o dostların da azadlığa qovuşması üçün əlimdən gəlməyən işləri görmədən ibarət olacaq. Mənə dəstək verən bütün dostlara, Azərbaycan xalqına, vəkillərimə, media mənsublarına təşəkkür edirəm.
düşünürəm ki, bayramda çıxarılmış hüquqlarının müdafiə komitəsini unutma. 3 il öncə bayramda çıxarılmış qondarma ittiham hökmü bu gün belə deyək, öz yerini haqlı qərara verdi və hesab edirəm ki, bu işdə mənə dəstək verən Hüquqların Müdafiə Komitəsi, başda Elməz bəy olmaq şərti ilə onlara təşəkkürümü bildirirəm. Vəkillərimə Bəhruz bəyə, Fariz bəyə, Yalçın bəyə təşəkkürümü bildirirəm. Tövbükdə mənə kimlər ki dəstək verib, kimlər ki ürəyində dəstək verib, lakin çəkiniblər onları dilində ifadə etməyə, onlara da təşəkkürümü bildirirəm. Və sonda təbii ki, mənə dəstək verməyən insanlara da öz təşəkkürümü bildirirəm. Qısa zaman sonra səhətimdə bəzi problemlər var, onlar aradan qaldırılsın. Yenə də əvvəlki fəaliyyətim davam edəcəkdir. Düşünürəm ki, bu həbs həyatı mənim əqidəmdə, prinsiplərimdə heç bir dəyişikliyə səbəb olmadı. Bu fikrin altını qızaraq söyləyirəm. Həbsə qədər hansı prinsip və ənənə daşıyıcısı idimsə, bundan sonra da həmin prinsiplərə sadiqəm. Güman edirəm ki, Azərbaycanda demokratiya tam bərpa olunana qədər mən Rüfət Səfərov olaraq öz mübarizəmin arxasındayım. Təşəkkür edirəm sizə. Bu qədər. Ona görə də biz məhbus ailələrində hökm sürən o ağırlığı, çətinliyi dərk edirik. Mən buradan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə səsləndirəm. Günahsız insanları o qapalı divarlar arasından çıxarsın və ailələrinə qovuşsun. Amin inşallah. Rüfət bəy, adətən siyasi məhbuslar azadlığa çıxanda dövlət televiziyaları yaxınlaşır həmin siyasi məhbuslara, azadlığa çıxanlara və onlardan təşəkkür gözləyir prezidentə. Sizə qarşı hər hansı belə bir təklif olundu mu? Yəni, siz azadlığa çıxanda qapıda. Tələsəkmə məhzənin qarşısında dövlət televiziyası yaxınlaşdı və mən bildirdim ki, sizə hər hansı bir məzmunda fikir söyləmək iqtidarında deyiləm, fikrində deyiləm daha doğrusu. Və bunu anlayışla qarşıladılar, çəkildilər kənara. Yəni, bugün azadlığa buraxıldı. Mən özümdən çox dostlarımız üçün sevindim. Yeşil bayram, qiyas üçün. Üzüldüyümüz an məqamlar qoyuldu. Hüseyin Rəzmi də gözləyir çıxmaq. Hüseyin Rəzmi də təəssüf ki, buraxılmadı. Amma Hüseyin Rəzmi çox möhkəm bir adam adamdı. Onu da yolunu gözləyir. İnşallah tezlikdə azadlıqdır. Belə azadlıq, yəni, hər şey yaxşıdır. Haqqın olan bir şeyə qovuşdun. Bəli. Yaxşı olar bir şey. İnşallah. Bəli. My name is Obu Moses. My name Adim Moses. Moses. Majeli Chok Salon. General President Ilham Aliyev. Bizi azatlarla buluşturdum. Tekrar edik. Did you expect this decision? Yes, I'm thanking the president of Azerbaijan because he's a humanist. I benefited from this earth. My family is happy. Everybody is happy in my family because I have spent 4 years here. Now I am free. I'm a free man now today. I thank Azerbaijan government. This government is very good government. The president is a humanist. I thank the Azerbaijan citizens. They are good people. They are honest people. They are love-kindly people. And I pray that God will help Azerbaijan. Azerbaijan will be a stable country. There will be no problem in Azerbaijan. Azerbaijan will live long life. Long life, Azerbaijan Republic. Long life, Mr. President. I also pray for the Azerbaijan Foundation. I pray for that foundation. The foundation is doing a very good work in this country. I pray for that foundation. That foundation is bringing a light to the hopeless. I pray for the vice president of that Azerbaijan, Miss Leila Aliyev. She's adding color to the less privileged. She's bringing good news to the home, to the homeless people. She's a woman of the 21st century. She's a woman of the 21st century. Who adds color to the less privileged? Who makes the less privileged to